tədris prosesinin iyun 1-dən itibaren bərpa edilməsi nəzərdə tutulmur. Yəni, həmin tarixdən dərslər başlamayacaq. Bunu Təhsil Naziri Ceyhun Bayramov Nazirlər Kabineti yanında operativ qərargahın briefingində çıxış zamanı deyib. Nazirin sözlərinə görə, imtihanların keçirilməsi ilə bağlı yeni normalar hazırlanıb. Yaxın günlərdə sənədin təqdim edilməsi planlaşdırılır. Fərdi yanaşmalar olacaq. Normativ və hüquqi baxımdan məsələlər müzakirə olunur. Bu prosesi tənzimləyən qaydalar sənədi baş nazirə təqdim olunub. Təkliflər mövcud vəziyyətə uyğun, şərait nəzərə alınacaq.